Yeni tədris ilinin başlanması ilə əlaqədar bütün avtovağzallar gücləndirilmiş iş rejiminə keçib. Bölgələrdən Bakıya gələn və paytaxtdan bölgələrə gedən sərnişin axınını tənzimləmək üçün xəttə əlavə avtobuslar buraxılacaq. Bundan başqa vaksin olunmaq istəyənlər üçün də Bakı Beynəlxalq Avtovağzal kompleksində vaksin məntəqəsi yaradılıb. İstənilən şəxs bu məntəqəyə gələrək vaksin oluna bilər. Ölkədə fəaliyyət göstərən bütün avtovağzallar gücləndirilmiş iş rejiminə keçib. Məqsəd yeni tədris ilinin başlaması ilə əlaqədar regionlardan Bakıya gələn və əks istiqamətə gedən sərnişinlərin rahatlığını təmin etməkdir. Mayın 31-dən ölkədə şəhərlər arası və rayonlar arası sərnişin daşıma fəaliyyəti tam bərpa olunsa da, tədris müəssisələrinin fəaliyyətinin pandemiya ilə əlaqədar məhdudlaşdırılması səbəbiylə məhdud sayda avtobuslardan xidmət göstərilirdi. Artıq avtobusların sayının artırılması qərarlaşdırılıb. Regionlardan ən çox Gəncə, Lənkəran, Şirvan, Şəki, Quba, Qax, Zaqatala istiqamətlərindən paytaxta səfər olacağı düşünülür, güman edilir. Hazırda Bakı Beynəlxalq Avtovağzal kompleksindən 72 istiqamət üzrə 643 avtobus sayı çıxır. Lakin gücləndirilmiş iş rejimi ilə əlaqədar olaraq bu say 20 dəfəyə qədər artırıla bilər. Yəni 663 sayda avtobus reisə buraxıla bilər. Bu arada Bakı Beynəlxalq Avtovağzal kompleksində sərnişinlər üçün COVID-19 vaksinasiya məntəqəsi yaradılıb. İstənilən şəxs bu məntəqəyə gələrək vaksin vurdura bilər. Bugünkü göstəricilərdən iki dəfə artıq sərnişin axınının olacağına ehtimal veririk. O zaman da təbii ki, axına uyğun olaraq vaksin olunmaq istəyən sərnişinlərin də sayı artacaq. Bu baxımdan təbibdən artıq heyətin qismən artırılması ilə bağlı biz müəyyən təklifimizi vermişik və bu təklifə də müsbət cavab gəlib. Gün ərzində demək olar ki, 80-90-a qədər burada vaksinasiya vurulur pasientlərə daha doğrusu. Biz burada həm avtovağzalda işləyənlərə, həm deməli bu avtobuslardan istifadə edən, rayonlara gedən, rayonlardan gələnlər hamısına vaksinasiya vurulması məsləhət görülür. Avtovağzal kompleksində vaksin vurulur. Ona görə birinci dozanı vurdurmuşdum, ikinci doza üçün bura gəldim. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına uyğun olaraq avtovağzallarda sərnişinlərdən COVID-19 pasportu tələb olunmur. Ömər Xıdırov, Yusif Kərimli, Namiq Hüseyev, Xəzər Xəbər.